Reuters agentliyinin oktyabrın 23-də Çin mənbələrinə istinadən yaydığı xəbərə əsasən Çin Milli Neft Şirkətinin maliyyə sektoru tərəfindən idarə edilən Kunlun Bankı öz müştərilərinə şifahi şəkildə bildirib ki, o, noyabrın 1-dən etibarən İranla bütün pul keçirmələrini və digər bank əməliyyatlarını tam dayandıracaq. Kunlun Bankı İranla əməkdaşlığa son qoymaq barədəki qərarını Amerikanın İrana qarşı qadağaları və Vaşinqtonun İran neftinin satışına qadağalar tətbiq etməyə hazırlaşması ilə əlaqələndirib.